تبارك الذي بيده الملك وهو على كل شيء بسم الله الحمد لله والصلاة والسلام أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد تيار لكار تشتر أزمه Və sonra bütün الله ده. həqqi nən qorxmağa çağırırım. Allah əzza və cəllədin bizə göndərdiyi insanlar üçün ən övdlük, ən gözəl nümunə Muhammad sallallahu ələmin əxlaqından hər birimizin əxlaqlanmağı müsəlmanların hər birinin üzərində, o cümlədə özümüzdə şərtdir. Bir insan Allah'a və Rəsuluna iman gətirmişəm deyirsə Peyğəmbərsəllamsdan gələn hədisləri eşidib ona biganə yanaşırsa və bir müsəlman Allah'a və Rəsuluna iman gətirmişəm deyirsə, Allahın kitabından, Peyğəmbərsəllamsunnəsindən bir şeyi eşidib onu həyatında tətbiq etmirsə, bu böyük bir müsübətdir. İman sözünün həmişə istədirik bu kəlməni O kəlmə çox böyük, çox dəyərli bir sözdür. İman Allahın təkliyinə, Muhammad sallallahu əleyhi və səlləm-in onun peyğəmbəri, rəsulu olmağına insan etiqadında möhkəm bir qaladır. Yəni bir insan inanıram deyəndən sonra səhlənkar yaraşarsa Allahın kitabına, peyğəmbər s.s. sünnəsinə Bu imana, buna necə biz iman gətirmiş, necə inanmaq demək olar? Həqqiqi iman, həqqiqi inanc insanda Resulullah sallallahu əleyhi və səlləmin gətirdiyinə tam şəkildə tabe olub çəkindirdiyindən tam şəkildə sətinməklə olur. Çünki Allah Rəsulu sallallahu əleyhi və səlləm bizim üçün hər bir məsələdə ən gözəl nümunədir. Bundan gözəl örnək. Yer üzünə gəlməyib və gəlməyəcək də qiyamətəcən. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə hətta yemək yeyəndə bismillah qutardan sonra elhamdillah deməyi belə. Təharətə girəndə əuzubillahi minəl xubzi vəl xəbayst və qutardan sonra xufranak deməyi belə öyrədibdi. Bizim dinimiz çox geniş və kamil dindir. Əhlüs sünnə və cemaatın etiqadında bu məsələdə çox möhkəmdir. Bütün bidət sifətlərdən uzaqdır. Əhlüs sünnə və cemaat deyəndə biz Rəsulullah sallallahu əleyhi və səlləmin sünnəsinə tam şəkildə sarılmış bir yol üzərində olduğumuza dəlalət edir bu kəlmə. Ona görə dəyərli qardaşlar Mən elməhli deyiləm və o mənim savadımda yoxdur. Mən bu günəcən Allahın dinini, Allahın kitabını, peyğəmbərsizərim sünnəsini bütün dərslərdən, müzərrərlərdən öyrənib yadımda qaldığımı qalan bütün məsələləri qardaşlarıma bir ağsaqqal nəsihəti kimi etməyi özümə borc bilirəm. Çünki susmaq olmaz. Bir şeyi Ehtiqadan Allahın dinindən gözər şəklində öyrənmişiksə və hər birimizə çatdırmaq hər birimizin borcudur. Lakin məsələləri dərillərlə, Qurandan, sünnədən və Allah Resulü sallallahu əleyhi və səllamin mötəbə sahabelərindən gələn qıssələrlə insanlara, qardaşlara hər zaman xatırlatmalıyık. Çünki bizi bizdən gözəl tanıyan Rəbbimiz özü mübarək kitabında buyurur ki: "Xatırlat, xatırlatmaq möminlərə fayda verir." Dəyərli qardaşlar, bu günləri dünyanın hər yeri balaca gözə görünməyən adına da koronavirus deyilən bir mikrobun qabağında aciz qalıb. Halbuki bu Allah sərrə bir ordudur ki onun üzərində texnologiyanın bucür inkişafı vaxtında bir göz qırpımında dünyanın hər yerinə əlaqə saxladığımız belə bir texnologiyanın inkişafının belə bir vaxtında əgər bu dünya balaca bir mikrobun qarşısında aciz qalıbsa onda başqa nədən danışmaq olar Ona görə biz bizim üzərimizdən bu dalamın deyəkmi bu imtahanın deyəkmi qaldırılmasının yecane bir yolu var Başqa yol axtarmağa heç də gərək yoxdur O da bir dənə yol odur ki Allah'a dönmək onun əmrlərinə boyun əymək Çəkin diləyindən çəkinmək, Rasullah sallallahu əleyhi və səlləmün sünnəsinə sırsın, sarılmaq ki, o zaman bu bəla üzərimizdən qalxar. Bunun başqa yerdə axtarmağa ehtiyac yoxdur. Bu bəlanın üzərimizdən götürülməsi, məscidlərimizin açılması, ibadətlərimizin kamilləşməsi yalnız və yalnız Allah'a dönməylə, onun Rasulunun sallallahu əleyhi və səlləmün sünnəsinə dönməylə olacaq. Başqa nədəsə axtarsaq, əmin olun ki, heç vaxt tapa bilməyəcəyik. Necə ki Allah Əzza və Cəllə mübarək kitabında buyurur: İxtilafa düşdüyünüz məsələlərdə Allah'a və onun resuluna qaytarmayınca o məsələnin həlli olmayacaq. Bizim Rəbbimiz özü buyurur ki, məsələləri, hər bir şeyi saçından dırnağına can onu Allah'a və onun rəsuluna qaytarmasaq o məsələnin həlli olmayacaq. Bu günəcəndə olmuyor. Vəhəmməssəl sələmin gəlişindən bu günəcən hər hansı bir məsələ, ixtilaflı məsələlər və yaxud da gələn bəralar Allah'a və onun rəsuluna qaytarılmıyıbsa əmin olun ki o məsələnin həllini heç yerdə tapa bilməyəcəksiniz. Vallahi billahi tallahi çi bizi yaradan özü xəbər verdiyi kimi məsələlərin həllini Allahu əzza və jalla öz kitabına və bu göndərdiyi elçisi Muhammed sallallahu əleyhi və səlləmə bağlamışdı. Biz istəyiriksə ki bu bələdən qurtulaq, biz istəyirik ki bu bələdən xilas olaq, mütləq və bütlək. Biz tam şəkildə tam şəkildə Allah'a, onun kitabına təslim olmalıyıq ki O zaman bu bəradan qurtulaq və Allahın yolunda, siratıl müstaqimdə, tüp düz, doğru siratıl yolunda doğru getbəyə müvəffəq olaq. Ona görə Allah Əzza vəcədə bizə qardaşlar, əzalar verib və bu əzaları bizə əmanət verib. Bunlardan da biri dil. Biz dilimizi qorumalıyıq. Qıbətdən, böhtəndən yalanan, nəmamçılıqdan vəsair pis-pis əməllərdən qorumalıyıq. Bu dil elə bir şeydir ki, bütün əzalar, bütün əzalar səhərdən axşama dilə yalvarır. Sən sus, sənin ücubatından biz cəhənnəmə düşəcəyik. Bu günləri təndir üstündəki qadınları bəzi kişilər keçmişdi. Qabaqlar təndir üstünə yığılan qadınlar qeybət məclisində çevirərdilər. Amma indi kişilər onları keçmişdi. Halbuki bu dil əmanətini Allahın bizə verdiyi bu dili qorumamaqla biz öncə gedəcəyimiz qəbir qəbir sandığına özümüz üçün əzab hazırlayırıq. Sonra da qiyamət günü Allah Əzza və Cəllənin qarşısında dayananda, dizlərin əsəcəyi günü o gün üçün özümüzə əzab hazırlayırıq. Ona görə mən xatırlatmaq üçün özümə və bütün qardaşlara dediklərim ən öncə özümə, sonra da qardaşlarıma bir nəsiyyətdir ki, dilimizi qoruyaq. Lağlaqdan, lüzumsuz şeylərdən, boş-pa şeylərdən artıq özümüzü qoruyaq və Allah Rəsululu sallallahu alayhi və sallamın axlaqından əxlaqlanaq ki, ondan da bizə pay düşsün. Dəyərli qardaşlar, Mən bir ağsaqqal kimi özümə və bütün qardaşlarıma nəsihət edirəm ki, Allahın bizə verdiyi bu dil əmanətidir. Dilimizi qoruyaq. Lağ lağı, boş-boş şeyləri artıq tərk etməyin vaxtıdır. Məğer bu bəlalar bizə bir dərs deyilmi? Bu gün məscidlərin bağlanmasının bağlanmasından böyük bir müsibət varmı? Vallahi Allahın əli Cəmaatın üzərində biz cəmaat ola bilərikmi? Səbəbini özümüzdə axtarmalıyıq. Səbəbini kimsədə yox, özümüzdə axtarmalıyıq. Öz gözümüzdə böyük bir şalbanı görməyib başqasının gözündə çöp axtarmamalıyıq. Biz əgər hər kəs öz üzərində çalışıb özünü düzəldsə, mən sizi əmin edirəm Allahın izzətində and olsun ki, Allah bizi öz dilində izzətləndirəcək. Yoxsa günahları baş, özümüzü unudub başqa yerlərdə axtaracağıqsa, əmin olun ki, daha da betər, daha da zəlil olacağıq. Sahabələrin həyatını oxuduqca adam dəhşətə gəlir. Onlar noksanı özlərində axtarırdılar. Biz isə başqalarında. Bax onlardan bizim fərqimiz bundadır. Dəyərlı qardaşlar, Çox danışıb sizi çox yormaq istəmirəm. Amma hamınıza özümə də orada olmaq şərti ilə Allahın rızası üçün yalvarıram. Gəlin özümüzü islah edək, dilimizi qoruyaq. Allahın bu üzərimizdən bu bəlanın götürülməsi üçün çoxlu dayanmadan dua edək, yalvaraq ki, Allah Əzzə və Cəllə bizi özü razı qaldığı şəkildə islah etsin və dilində sabit etsin. Hamınıza və özübə Allahdan yenə deyirəm qorxmağı, təkvalı olmağı tövsiyə edirəm. Və Allah Əzza və Cəlləyə gözəl adları ilə, uca sifətləri ilə dua edələy, xyalvarıram ki, Allah Əzza və Cəllə üzərimizdən bu qara buludu götürsün, bizi dilində sabit etsin, müsəlman kimi Lâ ilâhe illallah Muhammedur Resûlullah deyib yaşamayı ve Müsalman kimi Lâ ilâhe illallah Muhammedur Resûlullah deyib ölməyi cümlemizə nəsib etsin. Düzün Allah bilir. Sallallahu aleyhi ve sellem alâ Nebiyin Muhammed. Vâ la fa biizzetike law yin lakum ve tumîn illâ ibâd